Qarabağ millimizin futbolçu Ramil Şeydayevi heyətinə qatıb. Bu haqda klubun saytı məlumat yayıb. Müqavilə ilə Trabzonspora məxsus olan hücumçu 2017-18-ci illər mövsümünü icarə əsasında Ağdam komandasında keçirəcək. 21 yaşlı hücumçu Zenit Futbol Klubunun yetirməsi olub, peşəkar karyerasına bu klubda başlayıb. Ötən yayda Trabzonspora transfer olunan Şeydayev qışda icarə əsasında Slovakiya jimnasında keçib. Qeyd edək ki, Şeydayev 2015-ci ildə 19 yaşlılar arasında keçirilən Avropa çempionatının 12 qolla bombardir olub. Orxan Şirinli, Show TV. Jungle.